Milli Məclisin deputatı Araz Əlizadə yerli kanalların birinə müsahibə verib. Müsahibə zamanı o, türklərlə azərbaycanlılar arasında heç bir qan bağı yoxdur ifadəsini işlədib. Araz Əlizadə Türkiyənin Suriya məsələsindən danışarkən Osmanlı dövlətinin də pul qarşılığında Azərbaycana kömək etdiyini bildirib. Stat: Bizim türklərlə aramızda heç bir qan bağı yoxdur. Osmanlılar o vaxtı pul qarşılığında gəlib Azərbaycanı xilas ediblər. Statın sonu. Bu fikirlər öz məcrasında Türkiyə mediasında da sərt qarşılanıb. Türkiyə mətbuatı Araz Əlizadəni xain və bölücülükdə günahlandırıb. Azərbaycan tək millət iki dövlətdir ifadəsini dilə gətirərək, bu tip açıqlamaların Türkiyə-Azərbaycan münasibətlərinə zərər gətirə bilməyəcəyini qeyd ediblər. Bir neçə türk mediasında isə Araz Əlizadənin bu açıqlaması skandal açıqlama kimi qeyd olunub. Azeri vəkildən skandal çıxış, türklərlə aramızda qan bağı yox. Azərbaycan millət vəkillərindən Araz Əlizadə konuq olduğu televizyon proqramında Azərbaycanlılarla türklər arasında heç bir qan bağı yoxdur dedi. Türkiyə, Suriyenin kuzeyindəki terör örgütlərinə qarşı Barış Pınarı hərəkatını başlattığında adeta tüm dünyadan Türkiyəyə qarşı tepkilər ard-arda gəlmişdi. Türk insanının hər fırsatda yardımına koştuğu Filistinin yöneticiləri, Arap ülkələri də bunlara dahil oldu. Türkiyəyə dəstək verənlər isə soybağımızın olduğu Türk dünyası ülkələriydi. Ancaq tək millət, iki devlet sloganını birlikdə kullandığımız Azərbaycanda Araz Əlizadə isimli bir millət vəkili yaptığı skandal çıxışla tüm diqqətləri üzərinə çəkməyi başardı. Türklərlə heç bir qan bağımız yoxdur dedi. Ölkəsində yayınlanan bir televizyon proqramına konuq olan Əlizadə, Osmanlı ordusu para qarşılığında Bakıya gəldi və bizi qurtardı. Azərbaycanlılarla türklər arasında heç bir qan bağı yoxdur ifadələrini kullandı. Evet, yani bizdə də vatan hainləri çıxıyor bazen. Bölücülük yapmaya çalışan, bizi başkalarına güldüren. Demek ki Azerbaycanlılarda da varmış bu tip garip garip çıkışlar yapan, aramızdaki kardeş bağını, kan bağını yok sayan, bizi birbirimizden ayırmak isteyen, orada da demek ki varmış böyle hainler. Ben şahsen fikrimi belirtmem gerekirse Azerbaycanlı bütün kardeşlerimi severim. Onlar benim canımdır, balamdır, onları çok severim. Onlara da bir kez daha buradan saygılarımı ve selamlarımı iletirim. Biraz Azeri kardeşlerim Nazlı'yla konuşmak isterim de becerebildiysem ne mutlu. Qeyd edək ki, Araz Əlizadə hər zaman rus meyilli fikirləri ilə gündəmə gəlib və o zamanlarda da Azərbaycan müstəqilliyi əleyhinə səs verən şəxslərdən biri olub.